Kuzu. Sen ki getirin sen. Ha. Ha kuzu. Kuzu. Atamın görnanda olsun. Zorla 3 manat verdim aldım. He, senin için aldım. Han. Bildim konaklıktasın. 3 manat. Olan, he. Üç manat. 3 manat verdim. He. He. Görünüzü geçek kuzudur. 3 manat. Kuzu. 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 He. Kuzu. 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 Hele yemelidik. Kuzu. Kal. Otur şeye. Sürülen içine. Başüstü. Otur. Başüstü. Kuzu. Eşek. Eşek kuzudu. Kal. Veliqulu? Veliqulu? Mehmet Bey. Selam. Yeter sen. Selam Meleç. Selam Meleç. Sağ ol. Bura bak. O tövlen kapısının zadını açık koymuşsa ha. Açık koyma. Kuzunun zadı. Nanecim adamlar ha çok gelip götürüp aparar. Ha hain ola kişi. Kimin ağzı nerede hanın hayatından kuzu olur ya. Sen ha hain ol. Ha ne bileyim. Değilim onlar da. Nanecim adamlar ha çok. Onlar birden herhalde iş itibarını görmek yakışıdır. Düz deyirsin. Han ancak öz aramızdı. Yaman ye biçen adam da. Ha. Bəs necə, bəs necə. Ha. yine qonaqlar olacaq. Bəs necə? İndi də qonaqları var. Hələ birazdan yenə qonaqları gələcəkdi. Bilirsən kimlər gələcək? Pirs Davağa gələcək. Mirabay Pasretnik gələcək. Sonra gələcək həkimin arvadı. Qulam xan ağa da gələcək. Sabı xan ağa da gələcək. Hamısı yığışıb gələcək qonaqlığa. Öylə. Özün eşitdi. Nə bilim? Yaxşı, mən tələsirəm, mən getdim. Hə, işin dol, işin dol qadan alım. Sen mi bizim heyecan belasın? Sağa gelen. İndir durmasın. Musiki olsa. Musikisiz bari tek ne ben. Ben bunu demişim size. Musiki. Sağ ol. Şefi musiki, konaklar olamaz ki. Bas. Aa, görüm.
Vəli Qulu. Vəli Qulu. Məmməd Kərsən sən? Mənim, hə. Salam, salam edici. Vəli Qulu, vallahi sən özün mənim vəziyyətimə bələd olan adamsan. Hə. O günü... ...hüzur gətirmək edici. Hə. Pulu hər ələ qaldı. 3 manatını verəcək. Pulu hər ələ qaldı. Başın attı, bəhətlə. Çox valla kəslədir. Həkim aparacaq. Ay, rəhmətliyin oğlu, mən belə sözlü bu saat ona gedim necə deyib, görmürsən başına yaman qarışıqdır. Vəli bunu, bir təhər elə, elə indidir. Qadamanın elə indidir. Yaxşı, baxın gördüm, vəhətlərə. Yaxşı, mənə nə var ya, başı qarışıqdır. Həlində işi var, hərənin özünün bir işi var da. Çakamam, mən üçün yenə gəlir. Lazım, bu sabah hastalığı. İşin gelmeyecek. Ona da kurtulmuş. Ha, ha. Gel, gel. Gel, gel. Selamünaleyküm. Şabay, Mehmet Tevşi. Bəli. Bəli, qadan abi. Ha! Bilirsən, valla yeməyə də utanıram. O quzunun pulu qalıraq. O quzu gətirmişdim, qonaqlıqda. Necəm? Pulu qalır verməmsiniz. Mənə dediniz ki, Məmməd Hüseyin, başım qarışıqdır. Başım aynıyanda quzunun 3 manatını verərəm. Mən demə, başın attı. Gözlüyürəm o vaxtdan. Necan, quzun pulu qalır. Pulu qalır. Mən niyə quzunun pulunu vermədim? Yox, hansa olsun. Verməmsiniz. Quzu. Bilirsən? Quzu. Ha, quzu. Mən heç istəməzdim o pulu. Uşaqlar xəstədi. İndi mənim yanımda quzudur. Mənim xırda pulum yoxdur. Bari buraya verirəm, yalnız sən pulu verirəm. Pulu indi qədər verməmsən? Verməmsən də. Nə qan olur, bana onu pulu verməm şimdi. Yox, başınız qarışıq olub da, məclisli qonaqlarla. Əziz xan. Abi gözləyirik sizi. Yox, sənin başı qarışıqdır. Bari buraya verirəm. Biz də ona çalışmaq. Bari buraya pulu verirəm, gətir verirəm. Mənə tutup yok eləmə. Uşaqları da xəstədir, həkim gətirəcək. Çıxamı gətirin, ha, tez olun. Tez olun, ha, mən çıxamı gətirin. Papağımı da gətirin.
Mən atımı hazırlayın. Gedirəm şəhərə. Salamun əleyküm. Deyəsən, səfərə hazırlaşırsan. Kərbəlayı Məmməd sən? Mənəm, mənəm qadınalım. Ha, nə yaxşı? Valla, adam deməyə də utanır. Axı, ha. O quzunun pulu qalır axı. O, qonaqlıqdakı gətirmişdim, ha. Quzunu? Hə, dedin, dedin Məmməd Hüseyn. Başım qarışıqdı, xırda pulum yoxdur. Sonra verərəm. Mən də dedim, hə, nə olar, nə olar. Çıxıb getdim. Aman, quzunun pulun vermədin? Yox. Kədərlənmə şey. Niyə? Xan, aydın. Pul... Yadıma düşdü. Sən... Cibindən 3 manat pul çıxartdı. İstədim, verdim Vəliquluya ki, bunu ver Məmməd Hüseyn. Amma elə gətirdin, istədin, verəsən. Vermədi da, vermədi. Apardım, verdim, zurna çalan Ələsgərə. Zurna çalan Ələsgər ölməyib ki. İnanmırsan, ged ondan soruş. Xan... Əşi, əsəbləşmə, narahat olma, ha. Əşi, o 3 manat qurban olsun sənin qara gözünə. O 3 manatla nə mən varlanacaqam, nə də kasıb düşəcəyəm. Heç istəmirəm. Amma heç istəmirəm. Əşi, Məmməd Hüseyn acından ölmür ki, quzunu peşəm. Ay, nə tar olma, mən quzunun pulunu vermədim. Deyirəm, da apardınız, verdiniz o zoruna çalan Ələsgərə. Ələsgərə... Ayşi, mən nə bilim, nə quzudur, nə köpəyəğun quzusudur. Mən nə tər olma, bunu pulum verməmişəm. Ay, nə kəmasa çalan, nə zurnası ələt gəl, nə bilim filan kəs. Nə tər olma, indi qədər mən sənə pulum verməmişəm. Əsəbləşmə. Ay, mən istəmirəm. Ay, günün günorta sağa kəsmirsən, qabamı ki, mənim pulumu, mənim pulumu. Qurban olsun ay. Sənin qara gözlərinə. Mən də gedirəm. Heç quzunun pulu da lazım deyək. Mən minnət götürən xanlardan deyirəm o. Yox, xan. O nə sözdür. O nə sözdür. Mənim. Ömür uzun uzun eləsin. Ala bu da 3 manat. Mən bilmədim nə quzudur. Əcət! Allah belə xana ömür versin. Xan, at hazırdır. Hazırdır? Ha. Gedirəm şəhərə. Allah, Allah xanın ömrün uzun eləsin. Buyur, kişi, harada qalmışsan? Yemək hazırdır, gətirəmizi yiyək. Gəlirəm, arvad. Gəlirəm, quzunun ətindəndir.